4000 manat necə ödəyirsiniz? 4000 manat hamımız, yəni yarımız ailəlik. Kimsə borc götürür ödəyir. Kimsə valideynlərin istəyir. Bugün Tibb Universitetinin rezidentura şöbəsində təhsil alan bir qrup tələbə Səhiyyə Nazirliyi önündə etiraz aksiyası keçiriblər. Tələbələr deyir ki, onlar 2018-ci ildə rezidenturaya ödənişli əsaslarla qəbul olublar. Lakin nə 2018-ci ilə kimi, nə də bu il rezidenturanın ödənişli bölməsi olmayıb. Rezidentlər deyir ki, aylıq 170-350 manat maaşla illik 4000 manat təhsil haqqını ödəmək çətin olur. Tələbələri Səhiyyə Nazirliyindən tələbi isə təhsil haqlarının ləğv olunmasıdır. Biz Səhiyyə Nazirliyinə və dövlət qüvvələrinə müraciət etmək istəyirik. Biz keçən il daxil olan rezidentləri pulluya daxil olmuşuq. Ancaq nə bizdən əvvəl, nə də bizdən sonra pullu ödəniş yoxdur. Yəni Bakıda olan müəssisələrdə heç birində pullu ödəniş yoxdur. Biz də dövlətdən xahiş edirik ki, bizim pulumuzu köməkləsinlər və biz həmin pul vasitəsilə təhsilimizi artırmağa sərf eləyək. Bu il yəni xəbərlərdən də eşitdiyimiz kimi abituriyentlərdən 1200-ə yaxın tələbə puldan pulsuza keçirdi. Biz də istəyirik ki, bizə də kömək eləsinlər, biz də ödəşimizi ləğv eləsinlər və həm də yəni ki, boş yerlər qalıb bu il. Artıqlaması da boş yerlər qalıb və həmin boş yerə ayrılan vəsaitdən bizim ödənişimizi ödəsinlər. Rezidentura artıq neçə ildir? 2011-ci ildə rezidenturanı tətbiq elədilər. Biz o ilə düşmüşük. Keçən il qəbul olan rezidentləri bizdən qabaq pullu söhbəti, ödənişli söhbət yox idi. Biz özümüz tətbiq elədik. Biz dedik ki, yerlər azalmışdı. İstədik bizə yer açsınlar. Bunlar da dedilər ki, dövlət maliyyə buraxmayıb, ancaq bu qədər ödəyə bilir. Bizə pullu yerlər açdılar, biz razı olduq, müqaviləni bağladıq. Amma bizdən sonra biz fikirləşdik ki, biz niyə bağladıq? 4000 manat pul ödəyirik biz. Çünki dedik ki, yəqin ki, ildən ilə yəni çətinləşəcək və yerlər azalacaq, pullu takta qalacaq. Amma bu il 200 yer boş qalıb, ödənişsiz. Biz istəyirik ki, heç nə istəmirik, sadəcə olaraq bizi də keçirsinlər ödənişsizdə. Dövlət takitak o pulu ayırıbsa, haqqımız da düşə bilərik yəni ona. Harası müraciət, hansısa dövlət qurumlarına müraciət edirsiniz? Bəli, biz Mehriban xanıma məktub yazmışıq. Bizə dedilər ki, Səhiyyə Naziri, biz ötürmüşük Maliyyə Nazirliyinə, Maliyyə Nazirləri Nazirlər Kabinetə, indi isə bizə Səhiyyə Nazirindən cavab gəlməz. Biz onu istəyirik ki, bizə cavab versinlər ki, məsələ nə yerdədir və müsbət cavab gözləyirik. Siz işləyirsiniz indi xəstəxanada? Bəli, biz rezidentik. 4000 manat necə ödəyirsiniz? 4000 manat hamımız, yəni yarımız ailəlik. Kimsə borc götürür ödəyir, kimsə valideynlərin istəyir. Bizim əslində maaşımız 170 manat idi, o heç nə ödəmir. İndicə 350 manat maaş almalıyıq. O da ancaq 4000 manatı ödəyir və ondan ötəyə keçir. Bir sual verim. Rezidentura təhsili almadan həkim mütəxəssis kimi fəaliyyət göstərmək mümkün deyil mi? Sadəcə ailə həkimi ola bilərik, o da ki... Neçə ildir bəs təhsil haqqları ödənişdə keçirilib? Bircə il, biz qəbul olan, 2018-ci il planı. Bizdən sonra bu ilkilər ödənişsizdir. Mən prezidentə yazdığımız ərizəni göstərə bilərəm. Həm bu Leyla, üzr istəyirəm, Mehriban xanıma yönləndirilib, həm də cənab prezidentə. 2018-19-cu ildə burada görə bilərsiniz ki, 631 nəfər bizdə rezidentura birinci turu keçib, ikinci mərhələdə iştirakı haqq qazanıb. Amma bizim üçün ayrılan yerlər 312 idi. İki dəfə, yəni demək olar ki, iki dəfədən də bir qədər çox yerlər azaldılmışdı. Biz həmin zaman da müraciət eləmişdik və müraciətimiz nəticəsində ayrılan yerlərdə 39 dövlət sifarişli, 100 nəfər isə ödənişli olmaqla yer ayrıldı və məbləğ 4000 manat təşkil edir. Rezidentura müddətimizdə 2 ildən 5 ilə qədərdir. 2 il, məsəl üçün, indi bu il qurtaran rezidentlər var ki, onlar 8000 ödəyirlər. Amma 5 illik rezidentura təhsil alan tələbəni düşünsək və 5 il müddəti onun ailə həyatı var, məişət qayğıları var, bu 5 il üçün 20 min manat pul edir. Bu da bir rezident üçün çox çətin məbləqdir. İndi tələbiniz nədir? Biz öz adıma danışa bilərəm ki, 192 manat maaşla qəbul olmuşam. Daha sonra prezidentimizin sərəncamı nəticəsində ölkədə maaşlar artırılanda bizə də bu təsir elədi. 255 manat hal-hazırda maaş alırıq. Tam olmuşuq, hamının problemlidir bu. Siz neçənci dəfə də qəbula gəlirdiniz? Bir də zəhmət olmasın. Qəbula neçə dəfə gəlmişsiniz? Bir dəfə.
Qəbul edəcəksiniz? Bura qəbul edəcəksiniz. 5 nəfərdir. Təhsil Nazirliyinə sorğu göndərilib. Siz biraz sakit olun. Oradan konkret cavab alınandan sonra bizə qısa zamanda deyirlər ki, cavab veriləcək konkret ya mənfi ya müsbət. Sizi qəbul edən kim idi? 6 yadda qalmaq. Yadınızda qalmaq. Əsəbin müddətdə qəbul edənə qədər bizə vaxt verəcəklər ki, ödəniş yaxınlaşaraq. Onu da soruşduq. 2 ay müddətdə. Dedilər bir müddət gözləyəcəklər. Yonsuz deyən o gözlənilirdi. Yəni ki, bir problem olmayacaq. Təşəkkür edirəm.